Salam, xoş gördük sizləri. Bugünkü dərsimizin mövzusu səciyyəvi daxili yazılı ünsiyyət və xarici ünsiyyət formaları. İlk öncə sizlər üçün istəyirəm yazılı ünsiyyət üsulları haqqında məlumat verim. Və beləliklə peşəkar yazılı ünsiyyətin müxtəlif üsulları var. Bu müxtəlif üsullar hamısı birlikdə rəsmi işgüzar üslubu yaradır. Bu üslub rəsmi və işgüzar sənədlərin dilidir. Rəsmi işgüzar üslubda fikir müəyyən standart formalarda və yığcam olur. Bu üslub öz forma və məzmunu etibarı ilə müxtəlif kütləvi mahiyyət daşıyır və ixtisasından, peşəsindən, sənətindən asılı olmayaraq insanlar bu yazılı ünsiyyətdən istifadə edirlər. Rəsmi işgüzar üslub müəyyən təşkilatlar, müəssisələr daxilində olan əlaqələri yaradır. İndi gəlin görək, rəsmi sənədlər nədir bəs? Rəsmi sənədlər dövlət təşkilatları tərəfindən təsdiq olunmuş sənədlərdir. Bu, dövlət üçün mühüm və rəsmi olan sənəd onun konstitusiyası, sərəncamları, qanunları, əmirləri və s.dir. Bu sənədləri mütəxəssislər hazırlayır. Müəyyən səviyyələrdə müzakirələr olunur, hüquqi vəzifə məzmuna malik olur və tarixi əhəmiyyət daşıyır. İşgüzar sənədlər isə xüsusi dövləti əhəmiyyəti kəsb etmir. Hər hansı bir mövzu ilə əlaqəli olur və qısa formada olur. Müəyyən lazımsız söz və ifadələr işlədilməməsi üçün, orfoqrafik qaydalara riayət edilməsi üçün hazır şablon formalarda vardır ki, onlardan istifadə olunur. Rəsmi və işgüzar sənədlərin müxtəlif qrupları vardır. Yazışma məqsədi daşıyan teleqram, anket, ərizə, müəyyən fikri təsdiqləyən vəsiqə, arayış, vəkalətnamə, iclas, toplantı və s. gedişatını əks etdirən protokol, hesabat, məruzə, çıxış, hər hansı hadisə və faktı əks etdirən akt, protokol, müqavilə. Hər hansı bir müəssisə təşkilat daxilində əlaqələri təmin edən rəsmi yazışmalardan geniş istifadə olunur. Bu yazışmalar çox ciddi və həssas məsələdir. Düzgün qurulmayan cümlələr, yazı xətaları sizin həm söhbətinizdə, sizin haqqınızda düzgün fikir yaratmaya bilər. Və bu cür hallarla rastlaşmamaq üçün müəyyən qaydalar vardır ki, onlara riayət etmək lazımdır. Birincisi, diqqətli oxudur. Mütləq hər hansı bir sənədi təhvil verməmişdən öncə mütləq diqqətli oxuyun. Xüsusən fikir verəcəksiniz soyadlara, rəqəmlərə və durğu işarələrinə. İkincisi, mövzu və ya başlıqdır. Bu başlığın sayəsində sənədi göndərdiyiniz şəxs qərar verəcək ki, bu sənədi oxusun, yoxsa oxumasın. Ona görə də başlığı yazarkən yaxşı olardı ki, mövzunun tam əhatə edəcək, ən çoxu 10 sözdən ibarət ola biləcək bir cümlə yazasınız. Üçüncüsü, etik qaydalardır. Bu zaman sənədin giriş hissəsində təbii ki, kimə və ya kim tərəfindən göndərəcəyiniz şəxs haqqında məlumat yazılır ki, burada diqqətli olmaq lazımdır. Xüsusən də soyadlar, adlar, vəzifələr düzgün şəkildə qeyd olunmalıdır. İdarəetmənin bütün növləri sənədlərdə öz əksini tapır. Sənədlərin əsas funksiyası informasiya ötürülməsidir. İndi isə iş yerinin daxilində yazılı ünsiyyət zamanı daha çox hansı sənədlərdən istifadə olunur? Gəlin onlara baxağın. Akt, arayış, bildiriş, elan, etibarnamə, əmir, ərizə, xahişnamə, xasiyyətnamə, hesabat, xəbərdarlıq, izahat, qəbz, məlumat, müqavilə, protokol, raport, sərəncam, rəy, təqdimat, təlimat, təşəkkür, töhmət və tərcümeyhal. Ərizə ərəb mənşəli sözdür, ərz sözündəndir və şəxsin idarəyə və yaxud vəzifəli şəxsə rəsmi müraciəti deməkdir. Ərizə məzmunca iki növü vardır, şikayət ərizəsi və xahiş ərizəsi. Bu slaytda siz ərizəyə aid olan bir nümunə görürsünüz. Ərizəni yazarkən sağ tərəfdən ilk öncə ərizəni kimə ünvanlayırsınızsa, onun adını, soyadını, ata adını və vəzifəsini qeyd edirsiniz. Həmçinin kim tərəfindən yazılırsa da ad, soyad, ata adı və vəzifəsi mütləq qeyd olunmalıdır. Vərəqin ortasında ərizə sözü yazılır, yeni abzasdan isə məzmunu haqqında yazılır. Yeni abzasdan isə məzmunu yazılacaq, sonda isə imza və tarix qoyulur.
Ərizə dövlət dilində yazılır və düşünülmüş şəkildə yazılmalı, fikir aydın olmalıdır. Tərcümeyi hal şəxsin özü haqqında ətraflı məlumat verilməsi məqsədi ilə yazılır. Tərcümeyi hala verilən tələblər vardır. Birincisi, tərcümeyi halda şəxsin doğulduğu il, ay və gün, yer mütləq dəqiq göstərilməlidir. İkincisi, faktlar ardıcıl sadalanmalıdır. Yəni, oxuduğu məkan, təhsil ocağı, işlədiyi yerlər, nailiyyətlər, təltiflər və s. bunlar ardıcıl şəkildə sadalanmalıdır. Üçüncüsü, tərcümeyi hal şəxsin öz xətti ilə mütləq yazılıb imzalanmalıdır. Tərcümeyi hal formasına görə sadə və mürəkkəb olur. İbtidai siniflərdə sadə tərcümeyi hal öyrədilir və bu zaman yalnız özü haqqında məlumat verilir. Mürəkkəb tərcümeyi halda isə ayrı-ayrı insanların həm özünün, həm də valideynlərinin həyatı, məşğuliyyəti haqqında məlumat verilir. Tərcümeyi halda müəyyən ardıcıllıq gözlənilməlidir. İlk öncə başlıq tərcümeyi hal yazılır, sonra adı, soyadı və atasının adı yazılır, doğulduğu il, ay, gün, yer qeyd olunmalıdır, məktəbə qədər dövr, məktəb dövrü, tələbəli dövrləri, universitetdə apardığı ictimai vəzifə, nailiyyətləri, ailə üzvləri haqqında qısa məlumat, sonda isə tərcümeyi halın yazılma tarixi və həmin tərcümeyi halı yazanın şəxsi imzası olmalıdır. İndi isə gəlin dinləyək, görək xasiyyətnamə nədir? Xasiyyətnamə iki sözdən, xasiyyət və namə sözlərinin birləşməsinə yaranmışdır. Hər hansı bir şəxsin ictimai və əmək fəaliyyətini, kollektivdəki yerini təsvir edən rəsmi sənəd və ya xarakteristikadır. Xasiyyətnaməni yalnız müəssisə rəhbəri və həmkarlar təşkilatının sədri imzalayır. Xasiyyətnamə rəsmi üslubda yazılmalıdır və xasiyyətnamədə şəxsin təvəllüdü, vəzifəsi, milliyyəti, ailə vəziyyəti, idarə və müəssisədəki əmək fəaliyyəti, təcrübəsi, əxlaqi mənəvi keyfiyyəti, öz vəzifəsinə münasibəti qeyd olunmalıdır. Xasiyyətnamənin yazılmasına verilən müəyyən tələblər vardır. Birincisi, dövlət sənədi kimi xasiyyətnaməni idarə rəhbəri verir. İkincisi, xasiyyətnamədə bu və ya digər şəxsin ictimai fəaliyyəti, əxlaqi və siyasi keyfiyyətləri obyektiv şəkildə ardıcıl sadalanır. Üçüncüsü, xasiyyətnamədə kimə, kimdən və haraya təqdim olunması göstərilir. Dördüncüsü, dövlət əhəmiyyətli bəzi xasiyyətnamələr müzakirə olunur. Beşincisi, xasiyyətnamələr vahid formada yazılır. Altıncısı, xasiyyətnamənin həcmi 1-2 səhifədən artıq olmur. Yeddincisi isə xasiyyətnaməni ən azı 2 məsul şəxs imzalayır və müəssisənin möhrü vurulur. Bir də onu vurğulayım ki, heç bir emosional sözlər, ifadələrə yol verilməməlidir xasiyyətnamə yazılarkən. İndi isə gəlin görək arayış nədir? Arayış türk mənşəli söz olub, aramaq, axtarmaq deməkdir və hüquqi sənəd olub, şəxsiyyət, iş və hadisə haqqında tərtib edilərək aid olduğu obyekt barədə nə isə təsdiq edir. Arayışın mahiyyəti nədir? Hər hansı bir adamın yaşaması, işləməsi, oxuması haqqında, hadisələrin yoxlanılması haqqında arayış təqdim olunur. Arayışın məzmununda isə kimə və kim tərəfindən verildiyi mütləq qeyd olunur. Xüsusi blankda yazılır və sol tərəfdə isə həmin idarənin ştampı olur. Gördüyünüz bu slaytda isə arayışa aid olan nümunədir. Hər bir şirkət digər şirkətlərlə, dövlət və ya özəl qurumlarla təbii ki, əlaqədə olur və bu əlaqələr yazılı formada və sənədlər vasitəsilə aparılır. Gəlin, indi isə həmin sənədlərlə tanış olaqın. Xidməti məktub, müqavilə, müraciət, telefonogram, telegram və tələbnamə. Bunlardan daha çox istifadə olunanı müqavilə, müraciət haqqında indi danışacağam. Və beləliklə, müqavilə ərəb mənşəli sözdür və qarşılıqlı razılaşma, anlaşma deməkdir. Müqavilə tərəflərin imzaladığı gündən qüvvəyə minir və nəzərdə tutulmuş müddətə qədər
qüvvədə qalır. Müqavilə, sülh müqaviləsi, ticarət müqaviləsi, təhsil və icarə kimi növləri vardır. Müqavilələr 4 nüsxədə tərtib edilir və hər tərəfə eyni qüvvəyə malik olan 2 nüsxə verilir. Müraciət də həmçinin ərəb mənşəli sözdür və rica çağırış deməkdir. Müraciətin 2 forması, şifahi və yazılı forması vardır. Yazılı müraciətə nəzər salağın, kimə ünvanlanır, mətn məzmunlu və qısa olmalıdır, sonda müraciəti qəbul edən göstərilməlidir, müraciətin qəbul olunduğu yer və tarix bildirilməlidir. Əziz tələbələr, indi isə gəlin ev tapşırığı ilə tanış olağın. Birincisi, xahiş məzmunlu ərizə yazın. İkincisi, gələcək iş yerinizə təqdim etmək üçün tərcüməyi halınızı yazın. Üçüncü tapşırığımız isə qrup yoldaşınız haqqında xasiyyətnamə hazırlayın. Bugünkü dərsimiz bu qədər. Sağ olun.